Salam, hər vaxtınız xeyirli olsun. Üzbəüz verilişi efirdədir. Bugün İranda, terror yuvası olan İranda Azərbaycan səfirliyinə qarşı həyata keçirilən aktdan, terror aktından xəbərimiz var. Bizim səfirliyin əməkdaşları qəhrəmanlıq nümayiş etdiriblər. O terrorçu ilə mübarizə apardılar. Bir şəhidimiz var. Allah ona qəni-qəni rəhmət eləsin. İki yaralımız var. Allah da onlara can sağlığı versin. Məhz onların mübarizəsi nəticəsində biz böyük bir qətliamın şahidi olmadıq. Biz onun, o terrorçunun zərərsizləşdirilməsi çox böyük bir hadisənin qarşısını almış oldu. Studiyamızda qonaqlarımız var. Biz bu məsələləri müzakirə eləyəcəyik və qeyd etməsin. Politolog Sədrəddin Sultan, Sədrəddin Bey, xoş gəlmisiniz studiyamıza. Və Sayman Aruz, Yazıçılar Birliyinin Güney Azərbaycan Komissiyasının sədri. Xoş gəlmisiniz sizdən. Hər ikinizin proseslərdə məlumatı var zaten. Bizə bəllidir bugünkü hadisələr və əslində biz məncə uzun zaman idi artıq Azərbaycanın bu qələbəsindən sonra İranın həzm edə bilmədiyinin şahidi olduq. Bizim Zəngəzur dəhlizi məsələsində bugün hətta deyərdim ki, Laçın istiqamətində yolun üzərində Azərbaycanın hər bir uğurlu fəaliyyəti, hər bir aksiyası İranı narahat eləyirdi və İran zaman zaman biz Londonda da gördük bu prosesi. İrana yaxın o fəalların bizim səfirliyə hücumu və bugün demək olar ki, pik bir nöqtəsini yaşadıq, acınacaqlı bir halı. Sizin ilkin fikrinizi alardım Sədrəddin bəy, sonra da sizlə danışacağım. Buyurun, istərdim sizi dinləyək. Buyurun. İran hakimiyyəti Azərbaycan müstəqilini bərpa etdikdən günümüzə qədər öz mənfur, iyrənc mövqeyini həmişə nümayiş etdirir. Azərbaycana qarşı qısqandıq mövqeyini nümayiş etdirir. Yəni, uzun, çox uzağa getmirik. 44 günlük müharibə dövründə İran tutduğu mövqe İran hakimiyyətinin mahiyyətini qoyur ortalığa. Nədir? İran hakimiyyəti Ermənistana, yəni işğalçı Ermənistana yardımını davam etdirir. Niyə? Azərbaycan torpaqları işğalda qalsın. Və ondan əvvəlki müddətdə İran hakimiyyətinin Ermənistana hər tərəfli yardımı nəticəsində Ermənistan blokadanı yarır və iqtisadi cəhətdən vəziyyətini yaxşılaşdırır və s. 95-ci ildə Ermənistan prezidenti etiraf edir ki, əgər İran olmasaydı, Ermənistan çoxdandan Azərbaycanın qoyduğu tələblər qarşısında cavab verəcəkdi və işğalçılıqdan əl çəkəcəkdi. Rusiya hərbi texnikasının Ermənistan İran ərazisindən Ermənistana ötürülməsi Azərbaycan əskərinin ölümü deməkdir. Deməli, İran hakimiyyəti Azərbaycan əskərinin müsəlman saydığı, müsəlman bildiyi Azərbaycan əskərinin ölümünə, Azərbaycan torpaqlarının işğalına yardım edir. Sonraki mərhələlərdə nələr baş verir? Müharibə bitdikdən sonra İran iddia edir ki, Azərbaycanda terrorçular döyüşür və Rusiyanın bir sıra kütləvi informasiya vasitələrinin, Ermənistanın bütövlükdə mövqeyinin, fransızların mövqeyini İran tərəfi də müdafiə eləmək başlayır. Çünki bu təbliğatı adın sadaladığım mənbələr yayırdı, aparırdı. Son zamanlar, məsələn, müharibə bitdikdən bir il sonra İran tərəfi ilə Azərbaycan arasında münasibətlərdə bir normallaşma müşahidə olunmağa başladı. Amma sonraki mərhələdə bəlli oldu ki, İran Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində qanunsuz fəaliyyətlə məşğul olur və bu da yenə Azərbaycan təpkisi və sərt mövqeyi nəticəsində geri oturduruldu. Bu 14 aksiya, nəfər terrorçu göndərmişlər Qarabağ. Sonra bunun ardınca İran tərəfi bu ilin payızında 14 və 13 iki qrup terrorçu dəstə göndərdi Azərbaycan. Müxtəlif vaxtlarda. Müxtəlif vaxtlarda. Onun ardınca isə Türkiyə, İran tərəf, İrandan Türkiyə 7 nəfərlik bir terrorçu qrup göndərildi. Yəni bu onu göstərir ki, İran hakimiyyəti Azərbaycana və Türkiyə münasibətlərdə eyni şəkildə davranır. Yəni terrorçu fəaliyyəti ilə, terrorçu baxışı ilə və qısqancılıq mövqeyindən yanaşır. Niyə? Bilirsiniz, İrandakı hakimiyyətin mahiyyəti terrorçuluqdan başlayır. İrandakı hakimiyyət legitim deyil. Və dünyanın aparıcı ölkələri İrandakı mövcud rejimi legitim saymırlar. Niyə? Onlar devrim yolu ilə hakimiyyətə gəliblər və çox partiyalılıq əsas olmadan seçki keçirilir və İranın ali rəhbəri Ayətullah Seyid Əli Xamni isə konstitusiyaya görədir, düzdür bunların hamısı, amma hakimiyyət üstü bir qurumun
başçısıdır, təmsilçisidir və burada da bütün demokratik prinsiplər pozulur. Başqa sözlə, İran anayasasında hakimiyyət bölgüsü o qədər qarışıqdır ki, və bu qarışıqlıq Xamneyə ölkənin bütün məsələlərinə nəzarət etmək imkanı yaradır. Xamneyin arxasında isə İnqilab Keşikçiləri Qvardiyası deyilir, yəni SEPA. SEPA'nın yaranma tarixi də çox qəribədir. 1979-cu il noyabrın 4-də ABŞ-ın Tehran'daki səfirliyinə hücum olur. Bu Tehran'daki səfiriyə hücumu xətti imam deyilən, yəni Ayətullah Xomeyninin tərəfdarı olan bir qrup tələbənin təşkil etdiyi dəstə xətti imam adlanır və onlar təşkil edirlər. SEPA həmin o xətti imamın, yəni Xomeyni tərəfdarlarının bazası əsasında yaranır. Və SEPA'nın başqa bir qolu da, SEPA hakimiyyət içində hakimiyyətdir, dövlət içində dövlətdir. İranda A'dan Z'yə qədər bütün məsələlərə SEPA nəzarət edir. Ona görə də bugün... Yəni, hakim dairələr söz sahibi deyil orada. İstənilən dövlətlə münasibətləri qurmağa çalışan insanlar olub orada, amma SEPA dərhal onu dəyişib. SEPA bütövlük... Məsələn, mani olur orada. Baxın... Bir misal da deyim, bu yaxınlarda, daha doğrusu davam edən etiraz aksiyaları zamanı ən şiddətli hadisələr Sistan, Bəlucistan, Kermanşah və Xuzistan əyalətlərində oldu. Hər üç bölgədə əyalət başçılarını dəyişib SEPA'ın generallarını təyin elədilər. Yəni, İranda bütün sahələrə əvvəllər güya sivil insanlar başçılıq edirdilər. İndi onları da valilər, əyalət başçılarını, hərbiçilər, başqa sözlə SEPA əvəz edir. SEPA İran silahlı qüvvələrinin bir bölməsidir. Amma əslində qalsa, yəni, ənənəvi orduya ərteş deyirlər. Ordu ərteş sayılır, şahdan qalma ordu. Ərteş heç vaxt SEPA-ı sivil, yəni mədəni bir hərbi quruluşu saymır. SEPA-ın Qüds qolu var. Qüds qolu kəşfiyyatla məşğul olur, amma əslində qalsa xaricdə terrorla məşğul olur. Ümumiyyətlə, onlar bir çox yerlərdə terror təşkilatları müxtəlif adlar altında. Məsələn, hamısı bir baş bağlanırsa. Məsələn, Yəməndə Husiləri dəstəklir. Husilər kimdir? Qiyamçılardır. Kimə qarşı? Qanunlu hökumətə qarşı. Bəli, bəli. Suriyada kimdir? Bəşər Əsədi dəstəklirlər. Bəşər Əsəd kimdir? Öz millətini və sairəsinə qarşı mövqe tutan bir dövlət. Yaxud İraqda, İraqda İran çox böyük bir ordu yaradı. Təşdi Şəbi adında bir qüvvə yaradı. 70 minlik bir qüvvədir. Bu perspektivdə İraqda vətəndaş müharibəsi üçün fəaliyyət göstərə biləcək, bizə əmin hazırlaya biləcək bir qüvvələrdir. Nədir? Tehran hakimiyyəti terrorçudur. Və bunun terrorçu olması üçün çox sayılı misallar var. Xüsusən səfirliklərə hücumla bağlı çox sayılı misallar var. 2016-cı ildə, 79-cu il Amerika dedik, 2016-cı ildə Səudi Ərəbistanın Məşəddəki konsulluğu, yaxud Argentinadakı Yahudi səfirliyi, yaxud İraqdakı ABŞ konsulluğu və Azərbaycanın Tehrandakı səfirliyi. Və bütün bunların hamısı terror fəaliyyətinin nəticəsidir. Və bunun terror fəaliyyəti olduğu və planlaşdırıldığı da təsdiq edən məsələlər var. Baxın, Tehranın polis rəisi iddia edir ki, güya əlindəki uşaqla kimsə səfirliyə daxil olur. Amma görüntülərdən bəlli olur ki, elə bir hadisə olmayıbdır. Deməli, nədir? Əvvəlcədən planlaşdırılır ki, terror aktı törədiləcək və bu terror aktını bu şəkildə örtbasdır eləməyə cəhd göstərəcəklər. Hadisə isə əslində terror aktıdır. Çox primitiv bir. Çox primitiv hazırlıqdır. Hər kəs bilir ki, hər kəsə gün kimi aydındır ki, cinayətlə bağlı, cinayət başa, araşdırma başa çatmamış, istintak başa çatmamış, istənilən formada açıqlamanın verilməsi cinayət işinə, istintak işinə ziyandır və zərər çəkənlərə, hadisələrə müdaxilədir və problem yarada bilər. Heç bir istintak aparılmadan 2 saatin ərzində İran tərəfi bu məsələni hansı yolla aşkarladı və bəlli elədi ki, bu məişət məsələsidir. Azərbaycan keçən 17 terrorçu və 13 terrorçu ilə bağlı Azərbaycan tərəfi ad, soyadları, maşın nömrələrinə qədər təqdim edib. Bəli, indiyə qədər İran tərəfi bu məsələyə aydınlıq gətirməyib. Ümumiyyətlə, mən hesab edirəm ki, onlar bugün baş verən terror aktının belə uduzacaqlarını bilmirdilər. Yəni, bu qədər bizimkilərin orada əməkdaşların hansı gözlərini, sinəsini silahın qabağına verib,
Onu orada zərərsizləşdirəcəklərini hesablamamışdılar onlar. Mən belə hesab eləyirəm. O da mümkündür. Çünki onlar bunu gözləmirdilər. Bu qədər bəncə o daxil olacaq idi, kamera görüntülərini də ələ alacaq idilər. Orada bütün heç bir görüntü də ələ keçməyəcəkdi. Kamera görüntülərinin bizdə olması falan bütün onların o planlarını. Baxı, İranda etiraz aksiyaları keçirilir. İtiraz aksiyası keçirilən ölkədə sabitlik yoxdur. Deməli, ilk növbədə mühafizə olunası yerlər, səfirliklər və xarici ölkələrin müxtəlif təmsilçilikləridir. Zolal olaraq oranı qorumalıdır. İlk növbədə Azərbaycanın səfirliyi, konsulluğu Təbrizdəki çox ciddi şəkildə mühafizə olunmalıdır. Azından İrana qarşı təxribat törədilə bilər. Amma nə olub? Biz görüntülərdən müşahidə edirik ki, orada yeganə bir polis postu var. Orada da bir post yanıb, bəlkə heç onun da silahı olub. O elə avtomobildən düşəndə polis olan ünsiyyətindən hiss olunur ki, o da üçün materiyal çevirmədi. Bu da onu göstərir ki, İran Azərbaycan həm rəhiminin çıxışı, həm də səfirliyin bu şəkildə mühafizəsi göstərir ki, İran tərəfi məsələyə və Azərbaycan səfirinin təhlükəsinin təmin edilməsinə etinasız yanaşıb və laqeyd münasibət şuurlu şəkildə, bəli. Və istərdim Sayman bəy sizlə də bu məsələyə bir toxunum. Biz Sepahdan danışdıq, bəllidir bunların rolu və mən çox qəribə bir vəziyyətdir ki, yenə deyirəm ki, çox primitiv bir üsula əl atıblar və o qədər bütün hər şey açıq aydın ortadadır. İran nə qədər cəhd eləyir ki, bunu ötüşdürsün falan, amma mən çox sevinirəm ki, Azərbaycan tərəfi də dövləti çox doğru qərar qəbul edib, bizim artıq səfirliyin əməkdaşları oradan təxliyə edilir müvəqqəti olaraq. Bugün mən hesab eləyirəm ki, sizin də fikriniz önəmli olacaq. Biz İrandan, bax bu uğursuz sayılır onun üçün əslində, onun məqsədi daha geniş qətliam eləmək idi, daha çox gözü qırmaq cəhdi, amma gördük ki, yox, bu göz qıracaq bir şey deyil, Azərbaycan dövlətinin dərhal cənab prezidentə reaksiyası oldu məsələyə. Bundan sonra da bizi təhlükə gözləyir əslində və biz daha ayıq sayıq olmaq məcburiyyətindəyik. Sözsüz əslində səfirliyə hücum Azərbaycan ərazisinə hücumdur. Bəli. Çünki hər bir ölkənin səfirliyi, hər kəs bilir ki, həmin ölkənin ərazisi hesab olunur. Bugün əgər Tehranda Azərbaycan səfirliyinə silahlı hücum edilirsə, o elə Azərbaycan dövlətinə və Azərbaycan xalqına birbaşa silahlı hücum deməkdir. Bu terror aktı əslində Azərbaycan torpaqlarında baş veribdir. Nəzərə alın. Özə kimin tərəfindən? Yasin Səfil Əbrəmsi adını dedilər. Bir İran vətəndaşının tərəfindən və nə ilə? Avtomatla. Bu avtomat, Yasin Hüseynzadə, Yasin Hüseynzadə. Sepahın da üzvüdür. Əlbəttə onu müxtəlif donlar giydirə bilərlər, amma bilirsiniz ki, bu indiki dünyada heç nəyə gizlətmək mümkün deyil. Doğru. Yəni, kifayət qədər texnologiya artıq bütün qüvvələrin əlində var, bizim də əlimizdə var. Biz hər şeyi eşidirik, bilirik, görürük, müşahidə eləyə bilirik, təhlil eləyə bilirik və heç nəyi heç kəsdən gizlətmək mümkün deyil. Yasin Sepahın bir mənalı olaraq ordusuna mənsub bir terroristdir və bu terror hərəkatı da bir mənalı olaraq öncədən planlaşdırılmış bir hərəkatdır. Hər kəs bilir ki, İran mühitini tanıyan hər kəs bilir ki, orada xüsusilə də Kalaşnikovu o şəkildə gəzdirmək mümkün deyildir. Doğrudur, bəli. Çünki silah alverini, bütün terror təşkilatlarını özü idarə edən bir dövlət, dırnaq arası dövlət, əslində terror təşkilatı o dövlət. Bir rejim deyərdik. Bir terror rejimi, terror qruplaşması, terror dövləti, hər şey nə desən yəni yaraşır da o dövlətə. Mən inanmaram ki, özdə o cür, belə deyim ki, əhəmiyyətli bir məkanda hansısa bir adamın Kalaşnikov daşınmasını bilməsin, xəbəri olmasın və s. Bütün səfirliklər olan zonadır, həmən ərazidir və Şimran deyilən bölgədir. Şimrandadır, bəli, oradadır və bütün səfirliklər orada yerləşir və o zona hər zaman mühafizə olunur. Təhsil səfirlikdə deyil, orada İran ciddi İranın o yüksək, o rütbəli məmurlarının evləridir. Bəli, ən bahalı zonası sayılır. Ən çox qorunan ərazidir. Ən imkanlı Tehranın insanları da orada yaşayırlar Şimranda, həmən bölgəyə yaxşıdanır. Yəni orada bu işin ümumiyyətlə edilməsi, yəni gözlənilməz deyəndə mümkün deyildi. Yəni, mümkün, bəli. Orada gözlənilməz idi. Amma gördük ki, baş verdi və sizin də göz yummaqlarının nəticəsində. Süni bir avariya şəraiti yaratmaqla elə polisin özü ilə də bir salamı ilə keliyəndən sonra daxil olur və başlayır. Çox qəribə bir situasiya. Və polisdəki görürsünüz yerindən tərpənmir. Sadəcə məlumat ötürür arasa ki, gəldi, narahat olmuyor. Bəli. Artıq gəldi. Bəli. Yəni, bu bunu göstərir. Bəli. Yoxsa əgər sən orada bilirsiniz ki, səfirlikləri qoruyan polislər hazırlıq keçən polislərdirlər. Onlar hətta bəzən canlarını belə fəda edirlər diplomatik korpusunu qorumaq naminə. Türkiyədə onu biz müşahidə elədik. Amerika səfirliyinə hücum eləyəndə Türk polisləri onu qorudular. Hətta şəhid də verdilər, düzdürmü? Demək ki, həmən orada olan o İran polisinin borcu nə idi?
müdaxilə eləsin məsələyə, terroristi zərərləşdirsin. Amma onun müqabilində nə edir? Sakit oturur. Biraz da bəlkə də əməkdaşlıq eləyir, kömək eləyir və şərait yaradır ki, gəlsin. Bir mənalı şərait yaradı, bəli. Bu da onu göstərir ki, bu elə İran dövlətinin, Molla hakimiyyətinin özünün sifarişi əsasında baş verən hadisədir və biz gözləməliyik bunun təkrarını. Bilirsiniz, nə qədər ki Azərbaycan, bayaq Sədrəddin müəllim dedi, Azərbaycan nə qədər ki güclənəcək onların bizə qarşı olan düşmənçilik addımları da o qədər möhkəmlənəcək və güclənəcəkdir. Təbii ki, Azərbaycanın varlığı, Cənubi Azərbaycanın dirçəlişi və müstəqilliyi yolunda, bütöv Azərbaycanın yaranması yolunda, eyni zamanda Türk dünyasının bütövləşməsi və böyüməsi yolunda böyük bir addımdır. Həm iqtisadi addımdır, həm siyasi addımdır, həm ictimai addımdır, həm ədəbi mədəni addımdır. Bu bir məna olaraq belədir. Və siz təsəvvür edin ki, bayaq da söylənildi, xüsusilə də 2-ci Qarabağ müharibəsindən sonra Cənubi Azərbaycanda baş verən o milli oyanışın həddi hüdudu yoxdur. Artıq biz əgər 2006-cı ildən əsas götürürdüksə son oyanış hadisələrini, o həmşəhri qəzetində bizi Tarakan adlandırmışdılar və milyonlarla Azərbaycanlı etiraz elədi o dönəmdə. O dönəmdən müasir etirazların, belə deyim ki, günün götürsək, artıq mən deyərdim ki, 2-ci Qarabağ müharibəsindən sonra biz artıq saniyə olaraq, saat olaraq inkişafdayıq. O milli oyanışdan söhbət edir. Və bugün mən sizə deyim ki, xüsusilə də bugünkü terror hadisəsindən sonra yüz minlərlə cənublu artıq məsələyə öz vətəndaş, öz soydaş mövqeyini göstərməyə hazırlaşır. Və bizlə də bir arada görsə əlaqə də saxlayırlar ki, biz nə etməliyik? Çünki mən yenə söyləyirəm, bu terror hadisəsi təhcə Azərbaycan dövlətində deyil, dünya Azərbaycanlılarına qarşı baş verən bir terror hadisəsidir. Və elə onun əsas qoruyanları da orada olan soydaşlarımız olmalıdır hər şeydən öncə. Biz düşmənimiz bəllidir. Orada olan Molla hakimiyyəti təhcə Azərbaycan düşməni deyil. 100 ildir ki, asimilasiyaya məruz qoyan Azərbaycanlıların, Cənubi Azərbaycanlıların düşmənidir. Milli hökumətlərini dağıdan, milli fədailərini edam eləyən, bugün də məhbusların 70-80% Azərbaycanlı olan bir məkandan danışırıq, bir dövlət quruluşundan, bir terror dəstəsindən söhbət edirik. Biz çox gözəl bilirik ki, o təhcə Azərbaycan dövlətinin düşməni deyil, ümumiyyətlə Türk anlayışının, Azərbaycan Türklərinin anlayışının qarşısında duran böyük bir qruplaşmadır. Ona görə də biz, belə deyim ki, bütün bu həqiqətləri anlayandan sonra müdafiə dəstəmizi, müdafiə divarımızı məhz Cənubi Azərbaycanda qurmalıyıq. Mən niyə bunu təkrar edirəm hər yerdə? Bu olduqca vacibdir. Baxın, hər bir dövlətin əsas gücü xalqıdır. Xalqından aldığı gücdür. Bugün biz Cənubi Azərbaycanda kifayət qədər dövlətçilik bazalarını və milli məfkurənin inkişafında kifayət qədər vaxtı ilə fəaliyyət göstərsəkdir, bugün daha başqa bir situasiya ilə qarşılaşardıq. Bugün də gec deyil. Xüsusilə də Ali Başkomandanın Dünya Azərbaycanlılarla bağlı verdiyi o möhtəşəm mesajlar, Adı Universitetində, Türk Dövlətləri Təşkilatında, İranda yaşayan soydaşlarımızla bağlı verdiyi o möhtəşəm tarixi mesajlar əsas olmalıdır bizim üçün ki, bugün müdafiəni harada yaratmaq lazımdır? Bir məna olaraq elə Cənubi Azərbaycan torpaqlarında. Cənubi Azərbaycan torpaqları deyəndə bugünkü İran dövləti, İran adlanan dövlət Azərbaycanın tarixi torpaqlarında yaranan bir dövlətdir. İsfahandan, Kəngər Körfəzindən, Tehrandan, Məşəddən, Təbrizdən, Ərdəbildən haradan söhbət edirsənsə, sən Azərbaycanın tarixi torpaqlarından söhbət edirsən. Biz bugün bu həmrəliyin daha da güclənməsi yolunda attığımız hər bir addım sabah həmən terror hadisəsinin qarşısına dayanan böyük bir vətəndaş səddi, soydaş səddi, Azərbaycan məfkurəsinin səddi olacaqdır. Ona görə də təcili olaraq biz Cənubi Azərbaycan məsələsində yenidən, belə deyim ki, aktivlik göstərməliyik. Cənubda olan o milli məfkurənin, milli təfəkkürünün güclənməsində, təşkilatlanmasında, dəstəklənməsində, müdafiələrinin və təhlükəsizliyin qorunmasında ciddi şəkildə rəsmən addımlar atmalıyıq. Biz dünyada yaşayan hər bir soydaşın dövlətiyik, dünyada yaşayan hər bir Azərbaycanlının da milli mənafini qorumağa and içmişik. Eyni zamanda icazə verək və şərait yaradaq ki, oradakı soydaşlarımız da bu məsələlərlə bağlı öz mövqeylərini sərgiləsinlər. Pərakəndə şəkildə addım atsaq, təbii ki, sabah eyni hadisəni Təbrizdəki konsulluğumuza da qarşı törədə bilərlər. Amma bizim pərakəndə addımlarımız və orada olan insanlarımızın milli fədai aşıqlarımız mən deyərdim, bir araya toplaya bilməməyimiz səbəb olacaq ki, yenə də ciddi reaksiya verməyə bilərik.
Bugün onların bir lidere de orada ihtiyacı var. Bilirsiniz lider elə deyil. Bir parçalanıp müxtəlif türlü bu kadar deyirəm, mübarizə gedir və Sepah da dayanmır, İran söz orada söz. Rejimdə dayanmır, parçalayır, tutur, həbs edir. Ona görə də bizim orada, bilmir. Baxın, vaxtilə, mən ona həmişə deyirəm, vaxtilə lidere ihtiyac var idi eləncə bir yerlərdə. Çünki internet yox, milli dövlətçiliyimiz yox idi, müstəqil dövlətimiz yox idi, Türk dövlətləri təşkilatı yox idi. Türkiyə o qədər güclü deyildi və s. Yəni siyasi hansısa bir dairə bizi dəstəkləmirdi. Demək onda nəyə məcbur qalırsan? Xalqın içindən doğan bir hərəkətin belə deyim ki, yaranmasına və onun məqsədinə çatmasına məcbur olursan. Amma bugün vəziyyət elə deyil. Bəlusların, kürdlərin, ərəblərin bəlkə də hansısa bir liderə ehtiyacı ola bilər. Amma Azərbaycanlıların artıq dövləti var və o dövlətin başında dayanan ali rəhbərlik cənubla bağlı, dünya Azərbaycanlılarına bağlı birbaşa mesajlar verir. Bizim Cənubi Azərbaycanda lider ehtiyacımız yoxdur. Cənab Prezidentin şəkillərini paylaşmışlar. Əlbəttə, bizim bir dövlətimiz, bir bayrağımız, bir liderimiz var. Bizim Cənubi Azərbaycanda o sistemin, o prosesin, o işin qurulmasına, sağlam təməllər əsasına qurulmasına və bir fikir otağının yaranmasına ehtiyacımız var. Üzr istəyirəm. Baxın, fikrimizə qayıdaq, biz indi xəbərlərə qoşulmaq məcburiyyətindəyik. Saat 5-də bizim xəbər buraxılışımız var, biz indi xəbərlərə qoşulaq. Xəbər buraxılışından sonra dərhal geri dönüb müzakirəmizi davam elətdirəcəyik.